Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl xahiş edirik videonu bəyənib kanala abunə olun ki, bundan sonra paylaşacağımız xəbərlərdən agah olasınız. Hamınıza təşəkkürümüzü bildiririk. Bir çox kanallar var ki, 190 manat bir dəfəlik ödəmə ilə bağlı xəbərlər yayır istədiyi formada. Əziz izləyicilərim, fevralda əgər 290 manat verilsə, bunu özünüzdə televiziyada rəsmi xəbərlərdə eşidəcəksiniz. Burada hər yazılan xəbərlərə inanmayın. Hamımız da bilirik ki, sərt karantin olmadan 190 manatın verilməsi mümkünsüzdür.